Salam uşaqlar, bizim bugünkü dərsimizin adı Boz Qulaqdır. Gəlin vaxt itirmədən elə ilk tapşırığımızla başlayaq. Şəkillər üzrə danışın, bu şəkillər sizə hansı təbiət hadisəsindən xəbər verir? Birinci şəkildə nə görür uşaqlar? Quş təsviri olunub, qaranquş. İkinci şəkildə bulud, buludun da arxasında günəş təsviri olunub. Üçüncü şəkildə, əgər bilməyənləriniz varsa aranızda, nərgiz gülüdür. Yəni, gülün adı nərgizdir. Dördüncü şəkildə isə çiçəklənmiş ağac, yəni çiçək açan ağac görürük. Sizcə bu dörd şəkil nədən xəbər verir? Hansı təbiət hadisəsi, bax burada yazılıb, hansı təbiət hadisəsindən xəbər verir? Sizcə? Deməli, uşaqlar, biz bu bölməyə keçid etməzdən öncə də vurgulamışdıq. Yada salmışdıq ki, bizim ilimizdə, yəni ildə, bir ildə neçə fəsil var? 4 fəsil, düzdürmü? Yaz, yay, payız və qış. Sizcə bu 4 şəkil hansı fəslə aiddir, hansı fəslə daha yaxındır? Məsələn, quşlar hansı fəsildə isti ölkələrə uçmağa başlayırlar? Yavaş-yavaş isinməyə başlayan ölkələrə uçurlar. Bəs sizcə, görürsünüz, burada günəş tam olaraq şığımır. Günəş var, amma xəfif buludlar da var, yəni bir az da olsa bulud da var. Sizcə hansı fəsildən xəbər verə bilər? Güllərin açması, ağacların çiçəklənməsi. Doğrudur uşaqlar, hətta əgər yenə də tapa bilmiriksə, yenə bir ipucu verim. Sizcə biz milli bayramımız olan Novruz bayramını hansı fəslin gəlməsi münasibəti ilə qeyd edirik? Bəli, doğrudur, bahar fəslinin, yaz fəslinin, digər adı ilə də yaz fəslinin. Bahar, yaz, yaxın mənalı sözlərdir. Yaxın zamanlarda da keçmişin yaxın mənalı sözləri. Deməli, hansı fəsil oldu? Bahar fəslinin, yəni yaz fəslinin gəlişindən xəbər verir bu 4 şəkil. Quşlar yaz fəslində artıq gəlməyə başlayırlar, uçub həmin o yaz fəslində olan ölkəyə məskən salmağa başlayırlar. Günəş tam, yəni ortada, o mən sizə izah etmişdim ya şəkillər üzərində də, günəş tam olaraq ortada olmur və tam olaraq şığımır. Çox isti olur, yaz fəslində görürsünüz, biraz soyuq olur, biraz isti olur, yəni ilıq bir hava olur. Normal bir hava olur, yəni nə çox isti olur, nə də çox soyuq olur. Burada da görürsünüz, məhz o hava şəraitini göstərmək üçün bir az günəş çəkiblər, bir az da bulud çəkiblər. Yəni, əgər bizə burada yay fəslini göstərmiş olsaydılar uşaqlar, burada tamamən günəş olardı. Əgər bizə yay fəslini göstərmiş olsaydılar, yəni bizim yay fəslini tapmağımızı istəsəydilər. Burada tamamən günəş olardı, ya da digər şəkillərdə meyvələr olardı. Axı, yay fəslində, yəni qarışdıra bilənlər olar ki, yay fəslində. Yay fəslində çiçəklənmə, düzdür, çiçəklər olur. Amma ağacların çiçəklənməsi yaz fəslində baş verir. Yay fəslində deyil, yay fəslində artıq biz həmin meyvələri əldə etmiş oluruq. Burada yay fəsli istəsəydi bizdə, bu çiçəkli ağacın yerinə artıq, məsələn, alma, nar, armud və s. kimi artıq meyvəli ağac görərdik, əgər bizdən yay fəslini istəsəydi. Amma çiçəklənmiş ağac görürük, çiçək açmaq görürük, yarı soyuq, yarı isti hava görürük, quş görürük. Deməli, hansı fəsildən söhbət gedir? Təbii ki də yaz fəslindən. Bizə bir mətn verib, bu mətni oxumağımız xahiş olunur. Deməli, görürsünüz, artıq biz düzdə tapmışıq Boz Qulağın bahar sevinci. Mətnimizin adı da bahar sevincidir. Görək indi bu Boz Qulaq kimdir, bahar sevinci necə olub, necə yaşayıb. Başlayaq mətnimizə. Biri var idi, biri yox idi. Bir dovşan var idi. Adı da Boz Qulaq idi. Günlərin bir günü, qaranquşların səsi onu yuxudan oyatdı. Boz Qulaq burnunu qırışdırdı. Quşlara bax, səs salırlar, qoymurlar yatım. Axı mən yatmaq istəyirəm. Anası ona cavab verdi. Dur, gözəl balam, onlar adi quşlar deyil, qaranquşlardır. Onlar gəliblərsə, deməli, bahar gəlib. Boz Qulaq qulaqlarına inanmadı. Bahar gəlib? Elə bircə gecədə? Onu qaranquşlar gətiriblər?
Yox, bozqulağım. Bahar qaranquşlar gətirib. O gəlib, havalar istiləşib, qaranquşlar da vətənə dönüblər. Bozqulaq yuvadan bayra atıldı. Aa, çiçəklərə bir bax. Günəş də çıxıb, hər tərəf yaşıllaşıb. Elə bu vaxt Şirinci adlı alma ağacı onu səslədi. Dost, hara gedirsən? Bozqulaq dedi. Salam Şirincə. Gedim görüm kirpi oyanıb, düz 3 aydı yatır. Şirincə qolunu uzadıb çiçəklərindən birini dərdi. Al, bunu da dostuna apar. Bozqulaq nəzakətlə, sağ ol, dedi. Çiçəyi alıb dostunun görüşünə tələsdi. Mətnimiz buydu uşaqlar. Gəlin hələ suallara keçməmişdən öncə mətnlə bağlı sual cavablarımızı edək. Mətndə hansı heyvandan bəhs olunur? Bəli, mətndə dovşandan bəhs olunur. Bəs bu dovşanın adı nə idi uşaqlar? Bəli, tamamilə doğrudur, bozqulağı idi. Bozqulağın yuxudan oyanmasına səbəb nə idi? Nəyə görə bozqulaq yuxudan oyanmışdı? Bəli, çünki qaranquşlar səs salırdı, bahar gəldiyi üçün qaranquşlar da gəlmişdi və qaranquşlar nə edirdi? Səs salırdı və bu səsə də bozqulaq oyanmışdı. Deməli, hansı ağaca rast gəldi bozqulaq kirpini oyatmağa gedərkən? Alma ağacına, doğrudur. Kirpini oyatmağa gedərkən alma ağacına rast gəldi. Və sizcə alma ağacına nə verdi? Yaz fəslində dediyi alma ağacı, hansı ağac olur olsun, nar ağacı, alma ağacı, fərqi yoxdur. Onlar hələ meyvə vermirlər. Yaz fəslində çiçəklənmiş formada olurlar. Ona görə deyir ki, alma ağacı ona bir çiçəyindən hədiyə etdi ki, yəni verdi ki, apar dostuna ver. Yəni, burada çaşmayasınız ki, alma ağacı çiçəyi niyə hədiyə eləyir? Çünki yaz fəslində hələ çiçəklənmiş formada olur uşaqlar. Yaya gəldiyi də artıq alma yetişir tam olaraq və biz onu dərib yeyirik. Aha, indi baxaq suallara yavaş-yavaş. Mətindəki obrazların adlarını ardıcılıqla sadalayın. Obrazlar. Deməli, mətində ilk olaraq sizcə hansı şəkil bəhs olunur? Hansı şəkildən bəhs olunur, təsvir olunur? Bəli, nəyə görə? Baxın, bu bozqulaqdır, bu da onun anasıdır. Doğrudur mu? Bozqulaq nə üçün oyanmışdı? Bayaq da dedik, qaranquşların səsinə. Və dedi, bu nə səsdir? Anası da ona izah etdi ki, bahar gəlib, bəs ona görə də qaranquşlar gəliblər. Deməli, bozqulaq və bozqulağın anası. İkinci şəkil sizcə nə ola bilər? Bəli, ikinci şəkildə baxın. Burada nə deyirdi? Elə bu vaxt bozqulaq yuvadan bayra atıldı, çiçəklərə bax. Elə bu vaxt Çirinci adlı alma ağacı onu səslədi. Dost, hara gedirsən? Bozqulaq dedi, salam Çirincə, gedim görüm kirpi oyanıb, düz 3 aydır yatır. Deməli, ikinci bu olur. Doğrudur mu? Üçüncü bu olur, dördüncü də bu. Daha sonra kirpinin yanına gedir həmin o gülü vermək üçün. Aha, deməli, bir-bir sıralasaq adları, baxın, həmin yerləri bozaq, bizi çaşdırmasın. Deməli, bozqulaq, ilk olaraq adı çəkilir bozqulaq, anası, düzdür mü? Bozqulaq, anası, Şirincə. Şirincə alma ağacıydı. Sizcə niyə adı Şirincə qoyulub? Çünki almanın da adı Şirin olur. Daha sonra kirpi. Deməli, indi sıralasaq, baxaq görək düz sıraladıq. Birinci doğrudur, bozqulaq. İkinci anası, yəni bir şəkildə verildiyi üçün onu elə yazmırıq. Bozqulaq və anası. Daha sonra Şirincə, ondan sonra da kirpi. Obrazların adlarının ardıcılığı belədir. Hadisələrin də ardıcılığı belədir. Yəni, bozqulaq, Şirincə bozqulağa gül təklif edir. Daha sonra həmin güllü əlində götürüb bozqulaq, kirpinin yanına aparır.
İndisi cümlələri tamamlayan deyir, tamamlayaq. Bozqulaq yuxudan yarımçıq durdu. Çünki yuxudan yarımçıq oyandı nəyə görə? Bayaqdan yəni bunu sual da verdi hətta bir neçə dəfə. Qaranquşların səsinə görə. Çünki nə etmişdi? Qaranquşlar səs salmışdılar. Bahar gəlmişdi, ona görə də nə olmuşdu? Orada əslində baharın gəldiyini bir çox səbəbdən görə bilərik. Şirincənin çiçəyi açmağından, qaranquşların gəlməyindən. Məsələn, orada şirincə nə deyidi? Ah, çiçəklərə bax, ah, günəşə bax. Baxın, ah, çiçəklərə bir bax, günəş də çıxıb, hər tərəf yaşıllaşıb. Deməli, biz burdan nəyə şahid oluruq? Yaz gəldikdə hər tərəf yaşıllaşmağa başlayır, günəş artıq özünü göstərməyə başlayır, havalar yavaş-yavaş isinməyə başlayır. Qaranquş da gəlməyə başlayır. Yəni, hər yer çiçək açır, belə deyək. Üçüncü, şirincə bozqulağa çiçək verdi ki, sizcə şirincə, yəni alma ağacından söhbət gedir, alma ağacı bozqulağa niyə çiçəyindən verdi? Bozqulaq dedi ki, 3 aydır kirpi yatır, yəni qışı. Qış aylarında bilirik ki, bir çox heyvan, məsələn, ayı da, kirpi də qış yuxusuna gedirlər. Və bozqulaq da deyir ki, 3 aydır, yəni bu 3 ayda qışda, kirpi yatıb, yəqin ki, yaz gəlib, oyanıb və mən də onun yanına gedirəm. Bu sözləri eşidən şirincə alma ağacı yəni. Alma ağacı ona deyir ki, gəl mən sənə çiçəyimdən verim, dostunun yanına apar. Bu səbəblə. Mətnə görə şəkillərin ardıcıllığını müəyyən edin. Gəlin, başlayaq, mətnə görə şəkillərin ardıcıllığına baxaq. Deməli, ilk olaraq nə baş verir uşaqlar? Bəli, ilk olaraq bozqulaq yuxudan oyanır. İkinci olaraq nə edir, nə olur? Bozqulaq anasının yanına qaçır ki, yəni bu qaranquşlar niyə gəldilər, niyə görə qaranquşlar səs salırlar? Birinci, ikinci, yaxşı. Daha sonra, üçüncü sizcə hansıdır? Aha, deməli... Birinci oyanır, ikinci anasının yanına gedir, anası ona səbəbləri izah edir. Üçüncü olaraq nə gəlir uşaqlar sizcə? Bəli, üçüncü olaraq orada dedi də hətta. Biz dəfələrlə eyni şeyi təkrarlayırıq, amma öyrənmək üçün təkrarlayırıq. Nə dedi? Artıq bozqulaq çölə çıxdı, çiçəklərə bax, günəşə bax, hər yer yaşıllanıb dedi. Sizcə bundan sonra hansı gələr? Bəli, doğrudur. Üçüncü şəkil gələr. Görürsünüz, evdən çölə çıxır. Birinci də oyandı. Hər dəfə belə arıcılığı təkrar edir. İkinci də anasının yanına getdi. Səbəbi öyrənmək istədi ki, niyə quşlar səs salıblar. Üçüncü anası izah etdi ki, bəs bahar gəlib ona görə. Üçüncü də çıxdı, ətrafa boylandı. Hər yer yaşıllaşıb, bəs elə, belə. Dördüncü şəkil nə olar sizcə? Alma ağacının yanından keçirdi. Bəli, alma ağacı ilə danışdı, yəni şirincə ilə. Şirincə də ona nə verdi? Gül verdi. Deməli, 5-ci şəklimiz də bu oldu. Doğru yoxsa yanlış? İndi bunları araşdıracağıq. Mətndə hadisə yazın əvvəlində baş verir. Mətndə hadisə yazın əvvəlində baş verir. Sizcə bu doğrudur? Bəli, doğrudur. Niyə doğru olmasın ki? Əgər yazın ortasında və ya sonunda olsaydı, mütləqdir ki, bozqulaq bilərdi ki, yaz fəslidir. Doğrudur mu, uşaqlar? Amma hadisə yazın əvvəlində olduğu üçün bozqulaq bilmir hələ yazın, yaz fəslinin gəldiyini, yazın gəldiyini. Görürsünüz, qaranquşların səsini o ilk dəfə eşidir ki, anasına gəlib sual verir ki, bu qaranquşlar niyə bu qədər səs salır? Yəni, bu quşlar niyə səs salır? Və ilk dəfə görməyə başlayır, yəni nəzər yetirməyə başlayır ki, hər yer yaşıllaşır, çiçəklər açır. Deməli, doğrudan da mətndə hadisə yaz fəslinin əvvəlində baş verir. Bozqulaq anasının səsinə yuxudan oyandı. Sizcə bu doğruydu? Bizə dəfələrlə biz sual-cavabda dedik ki, bozqulaq nə üçün səsə, hansı səsə oyandı yuxudan? Ananın səsinə oyandı. Xeyr, qaranquşların səsinə oyandı. Deməli, bu nədir? Səhvdir, ananın səsinə deyil. Qaranquşun səsinə. Alma ağacı yayda çiçəklənir. Sizcə, baxın, bayaq da mən bunu qeyd elədim, vurğuladım. Yayda və yazda fərqi nə idi ağacların? Biz dedik ki, sizcə alma ağacı yayda çiçəklənə bilərmi?
Hansı fəsildə çiçəklənir ağaclar? Yaz fəslində. Yayda artıq bar verir, yəni yayda artıq meyvə olur. Çiçəklərin yerinə meyvə olur, yəni yetişir, yetişir, artıq meyvə halına gəlir. Deməli, bu cümləmiz nədir? Səhvdir. Alma ağacı yayda çiçəklənmir. Alma ağacı yazda çiçəklənir. Kirpi qış aylarında yatır uşaqlar. Bu düzdür doğrudan da. Həqiqətən də heyvanlar var ki, qış aylarında yatırlar. Bunun ən bariz nümunəsi ilə ayının özüdür. Ayı qış aylarında yuxuya gedir. Hətta belə bir deyim də var, qış yuxusuna getmək. Yəni, bir adam çox dərindən yatanda və çox uzun müddət yatanda deyirlər ki, nə olub qış yuxusuna getmirsən? Yəni, bu, həmin o heyvanlardan olan məsəldir. Üç ayı yatan heyvanlar var. Onlardan bir də məsələn ayıdır, kirpidir. Bunları misal göstərmək olar. Növbəti cümləmiz, alma ağacı xeyrxah idi. Sizcə alma ağacı xeyrxah idi yoxsa yox? Məncə xeyrxah idi. Siz səbəbini izah edin, mən də izah edeyim. Mən deməmişdən əvvəl siz də deyim. Bəli, alma ağacı xeyrxah idi. Ona görə ki, şirincə, yəni alma ağacımızın adı şirincədir, şirincə bozqulağa öz çiçəyindən verir ki, aparsın dostuna. Əgər xeyrxah olmasaydı, sizcə belə bir görərdi, çiçəyindən iç verərdi. Demək ki, ürəyə açıqdır, xeyrxahdır, paylaşmağı sevir, bölüşməyi sevir, verməyi sevir. Ona görə də biz ona nə deyirik? Xeyrxah deyirik.